Sələflər deyərdilər ki, min fiqhil insan insanın fiqhindəndir ki, yəni insanın ağıllı olmasındandır ki, hirsuhu aləl ə'məli ləti yuqthiru əcruha. O əməllərə hərisdir ki, o əməllərin əcri çoxdur. Yəni, bir insanı görsən ki, əcri, savabı çox olan əməlləri etməyə hərisdir, bil ki, bu insanın fiqhindəndir, insan fəqihdir. Ya'ləmu mə hiyə əhəbbul ə'məl iləllah fəyəqumu bihə. Bilir Allaha ən sevimli əməllər hansıdır və onu edir. Və huvə ya'ləmu mə huvəl afdali indəllah fəyətbəuhu. Və bilir ki, Allah yanında ən üstün əməl hansıdır və ona tabi olur. Yəni, bu insanın fiqhindəndir. İxlasla.com saytı tərəfindən təqdim olundu.